Mərkəzi yola çox yaxın məsafədə Kopçalı həyət evi satılır. 2,6 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd həm evin, həm torpağın kupçasıdır. Qarşısında eyvanı da var. Sağ tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Həyətə iki maşın rahatlıqla daxil olur. Həyətə girişdə sol tərəfdə sanitar qovşağı da var. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Qarşısında eyvanı da var. Həm mətbəxdən, həm də qonaq otağından eyvana çıxış var. Yolu asfaltdır. Kanalizasiya sistemi mərkəzidir. Ətrafda yaşayışdır. Daxil olaq evə. Dəhliz tavan hündürlüyü 3,10-dur. Evin ölçüləri 10-un 16-ya inşa olunub. Sağ tərəfdə mətbəx, eyvana çıxışı var. Bir otaq. Mətbəxdən sonra dəhlizdən sağda. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istipoldur. Və girişdə sol tərəfdə isə qonaq otağı. Qonaq otağından da eyvana çıxış var. 4-ün 7-yə inşa olunub qonaq otağı. Evin qiyməti 115 min manat. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. 2,6 sotda 4 otaqda sənəd kopçadır. Evin və torpağın. Kanalizasiya sistemi mərkəzidir. Yol kənarında yerləşir. Asfaltlı yolu da. Qiymət 115 min manat. Real alıcıya endirim olacaqdır. Bu və ya digər elanlar üçün videonu bəyənib kanalımıza abunə olmağı unutmayın.